Nida Vətəndaş Hərəkatı həbs edilən üzvü Elgiz Qəhrəmanla bağlı bəyanat yaydı. Bəyanatda deyilir, Nida Vətəndaş Hərəkatının üzvü Elgiz Qəhrəman 12 avqust tarixində mülki geyimlər tərəfindən oğurlanaraq Baş Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsi Bondatdelə aparılıb. Bugün məlum oldu ki, Nərmanov rayon məhkəməsi tərəfindən Cinayət Məcəlləsinin 234.4.3 qanunsuz olaraq narkotik vasitələri, psixotrop maddələr və onların hazırlanma, istehsal etmə, əldə etmə, saxlama, daşıma, göndərməyə və satma külli miqdarda törədildikdə maddəsi ilə Elgiz Qəhrəman haqqında 4 aylıq həbs qətimkan tədbiri seçilib. Elgizin saxta ittihamlar əsasında həbs olunmasının Nida Vətəndaş Hərəkatı üzvü mən müxalif mövqeyi ilə əlaqə olduğuna dair heç bir şübhə yoxdur. Bundan əlavə 15 avqust tarixində hökumət mediasında tirajlanan saxta məlumatlarda Elgiz Qəhrəman və dolayısı yolla Nida Vətəndaş Hərəkatının Fətullah Gülən və onun hərəkatına bağlılığı barədə yalan və böhtan xarakterli məlumatlar yazılandan sonra Elgiz Qəhrəmana qarşı olan təqibin siyasi xarakterli olmasına dair şübhəmiz artmışdı. Bildirmək istəyirik ki, Nida Vətəndaş Hərəkatının üzvümüz Elgiz Qəhrəmanın Gülən hərəkəti ilə heç bir bağlılığı yoxdur. Bu iddia tamamilə uydurma və yalandır. Ehtimal edirik ki, iddianın ortaya atılması Nida və onun üzvlərinə qarşı yeni repressiya dalğasının başladılması üçün zəmin rolunda istifadə oluna bilər. Nida Vətəndaş Hərəkatı olaraq Azərbaycan üçün çox problemli və həssas olan hazırki böhran dövründə hakimiyyəti müxalif fikrə qarşı təqib və repressiyaları həyata keçirmək əvəzinə vətəndaşlarımızın güzəranını yaxşılaşdırmaq üçün həyati əhəmiyyətli islahat və dəyişikliklərə başlamağa çağırır və yalancı ittihamlara həbs olunmuş bütün siyasi fəallar qeyd-şərsiz azad olunmasını tələb edirik. Qeyd edək ki, Elgiz Qəhrəman Ankara Universitetinin Siyasi Elmlər Fakültəsini bitirib, 2015-ci il parlament seçkilərində Nida Vətəndaş Hərəkatının namizədlərindən biridir. Hal-hazırda Nida Vətəndaş Hərəkatının üzvləri İlkin Rüstəmzadə və Əbdül Əbilov həbsdədir. Beynəlxalq Amnistiya Təşkilatı hər iki məhbusu vicdan məhbusu sayır və onların qeyri-şərsiz azad olunmasını istəyir.